Adət üzrə sən bu güşədən kino təqdimatlarını edirsən. Bu güşədən, amma indi isə biz kinoloqlardan danışacaq. Bəli, gəlin sizə təqdim edəyəm onları. Aidiyyəti yox, sırf itləri əhliləşdirənlər də, amma bu çox maraqlı bir istiqamətdə olan kinoloq fəaliyyətidir. Çünki onların missiyası çox vacib bir missiyadır. Söhbət bizim baxbalaca qəşəng, amma eyni zamanda çox istedadlı, bacarıqlı itlərdən gedir və onların təlimçilərindən gedir. Təqdim edirəm qonaqlarımızı. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, kinoloji qrupun rəisi Aslan Orucov və kinoloji qrupun təlimatçıları Ehtiram Baloğlanov, bir də ki, Adil Məmməd. Sabahınız xeyir, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Görəm artıq bu iki demək biri Alman itidir. Adət üzrə öyrəşdiyimiz avşarkaların. Bir də ki, Kokel Spaniel, Britaniya. Bunların məharətini görəcəyik. Hansı işlərdə daha çox? Məsələn, yanğında mı, yoxsa hansı fəlakədə burada insanın tapılmasıdır, yoxsa minaların nəyinsə tapılmasında bunlar iştirak edə bilirmi? Bəli, bizim ümumiyyətlə xüsusi xilas etmə xidmətinin kinoloji taborun itləri, xüsusi təlim keçmiş itləri. Mən yaxınlaşa bilərəm bunlara. Bəli, yaxınlaşa bilərsiniz. Əsasən, 4 istiqamətdə fəaliyyət göstərirlər. Salam edin. Partlayıcı maddələrin, əldə qayırma, cihad bombaların, axtarışı, canlı insanların axtarışı, cəsədlərin axtarışı. Demək, çox funksiyalı bu fəaliyyəti var bu itin. Adı nədir bunun? Bir də mühafizə itlərimiz var. Şeyli, salam əleyküm, sabahın xeyir. Necəsən? Bunu əlini vursam... Şeyli. Necə yaşı var Şeylinin? Ayyəl, Şeyli. 5 yaşı var. Gündə nə qədər bunu təlim edirsiniz? Yəni, bunun məşqləri də belə deyək, haradasın. Nə qədər? 3-4 saat. Həm gəzdirirsiniz, nə cür... Buyurun, siz isim mikrofonu danışın. 3-4 saat demək, bunu məşq edirsiniz. Nə cür edirsiniz? Məsələn, tutaq ki, bir komanda verirsiniz ki, nəyisi tapsın eləsin. Tapsın, yəni ki, komanda edirsiniz, zaklatka edirlər, gizlədirlər, karopka olsun, yəni maşında. Gizlədirsiniz və onun tapışırıq olur ki, deyilsin tapsın. Axtarış edirik. Adil bəy, neçə ildi təlim edirsiniz Şeylini? 12 ildir. Yaxşı, Şeylidən keçək bu... Bu gözəl olan adı. Bir sənə görə Cundur. Ay, Cuna. Mikrofonu zəhmət olmasa. Necəsən? Bir sənə görə Cunadır adı. Çünki iyun ayında anadan olub. Doğru, Cuna. Bəli, 2017-ci il iyun ayının 27-sində anadan olub. 2 yaşı yarımdır da, belə deyək. Yox, 2 yaşı. 3 yaşı yarımdır. Birazdan sonra... 4 yaşı olacaq. Yəni ki, özə bunlar mənə nə gəlir ki, çox mehriban itlərdir. Və tapşırıqa sahibə çox fikirmiyim. Yəni, adətən Alman itlərini təsəvvür edirik. Mənə artıq hücum edir. Hücum eləmir. Sadəcə məni tanımaq istəyir. Bunlar necə tapa bilirlər? Bəlkə bir tapşırıq verirəniz, hə bunlar? Maraqlı olardı. Bir tapşırıq verək. Təsəvvür edək ki, indi bir qurğu, bir cihaz harası yerləşdir. Tapa bilərlər bunlar bu dəqiqə. Yəni, hər ikisi eyni anda tapacaq da. Yoxsa necə? Burada hər itin öz təyinatı var. Birinci itimiz gördüyünüz kimi Alman çoban iti, Şerli rəqəbli itdir. Bu it partlayıcı maddələrin, partlayıcı qurğuların axtarışı. O isə canlı insanların. Canlı insan. Canlı insan axtarışı. Sənin qəhrəmanlığın və ulduz saatin indi başlayır Azərbaycan televiziyasında, telesəyərdə. Get başla, görək nə tapacaqsan. Biz artıq həmin qurğunun harada olduğunu təxmini bilirik. Daha doğrusu təlimçilər bilir. Amma görək indi tapacaq. Gözlərinə baxasan, sanki sənin sözlərinə hazır oldu. Eşitdi mənə, dedi ki, gedirəm. Ərazini bir baxsın, izləsin, tanısın. Biz ərazidən kənarlaşmalıyıq demək. Bu demək iynə hiss eləyir, deyil mi? İynə hiss eləyir. Nəşir verəcəksiniz sonra komandanın ki, geçsin axtar. Axtar, belə axtar demək. Buyur, axtar, şöyle. İşləyə-işləyə, bax, bizim itlər adətən uzaq məsafədən axtarış eləyirlər. Çünki partlayıcı maddələr adətən terrorçular tərəfindən qurulmuş, əldə qayırma qorşuluyan partlayıcı maddələr. Bax, görək, düz mü tapıb? Şöyle, tapdın ha. Tapır uzaq məsafədən. Bu nəyin üçün belədir uzaq məsafədən? Çünki partlayıcı maddə səsə hər hansı bir idarə etmə qurğusu ilə quraşdırılır və həmin zaman ora insan yaxınlaşdığı vaxtı o partlaya bilər və insanlara xəsarət yetirə bilər. Ona görə uzaq məsafədən it gedir, onu aşkarlayır. Artıq aşkar olunandan sonra bizim patlayıcı qurğun zərəsində... Bizim studiyamız bilet balacı olduğu üçün 2 saniyəyə şöyle tapa bilər. Siz bunu təlim elədiniz, uzaqdan əlinizi onu göstərə bilərsiniz. Biz əvvəlcədən patlayıcı maddənin əvəz edicisi qoyulmuş, bir hazırlanmış əl bombası düzəldirib. Belə bir əl bombası, burada görəm ki, bomba, telefon, yəni metal... Hər bir şey, bəli, bu gördüyünüz kimi bu forma qurğular çox mürəkkəb sistemlə quraşdırılır. Yəni onlar səsə, hər hansı bir titrəyişə reaksiya verə bilər və partlaya bilər. Həmin zamanda insan təlafatını minimuma yendirmək üçün biz itlərdən və itlərin
İtlər, bizim bu istedadlı, bacaraqlı itlər nəinki sadiq dostlar, həm də belə istedada maliklər. Görürsən, dəniz. Çox mənə maraqlıdır. Biraz bu cunla da biraz söhbət elə. Məndə çox gəl belədir, çox şirindir həkindən artıq. Cunada bizim gördüyünüz bu spaniyeldir. Bu insan axtarı. Biz bizim bütün istiqamətdə, böyük itdə bütün cinslərdən axtarış itlərimiz var. Sadəcə olaraq bu şəraiti nəzərə alaraq efir vasitəsilə balaca it götürdük. Həm də balaca itlər insan axtarışında, canlı insanın axtarışında bizə çox yaxın kömək olur. Hansı məsəl üçün axtarışda? Bizim hansı fövqəladə hallarda? Yəni uzaq keçmişdə, yəni hamının xatırladığı bir vaxtı deyim. Son vaxtlar, bax bizim Xırdalanda bir partlayış. Neçə bir ay, 2 ay bundan qabaq partlayış olmuşdu, qaz patlamışdı. Həmin yerdə təəssüflər olsun ki, orada həlak olanlar olmuşdu. 2 nəfərin cəsədini həmin bizim gördüyümüz Cuna, bəli, aşkar elədi orada. Bizim qəhrəmanımızdır. Cuna, Cuna. Bundan əvvəl bizim bu 44 günlük vətən müharibəsi dövründə bildiyiniz kimi mənfur qonşularımız Gəncə şəhərinə, bizim Azərbaycanın ikinci böyük şəhəri olan Gəncə şəhərinə ballistik raketdən atəş açmışdı və burada uçqunlar olmuşdu, evlər uçmuşdu və orada bizim onlarla insanlarımız uçqun altında qalıb şəhid olmuşdular. Amma orada da sizin bəli, həmin şəhidlərin axtarışında, şəhidlərin dağıntılarının altından aşkarlanıb çıxarılmasında bizim bu itlərin bəli, bacarığından istifadə eləmişdik. Nə gözəl. Həm də bu itlərin bacarığı bizə xilas etmə əməliyyatını dəqiq və tez yerinə yetirməyə kömək eləyir. Çünki insan bilmədən axtardıqda günlərlə davam edən bir prosesi it dəqiq yerini göstərir və həmin itin verdiyi məlumat nəticəsində biz onu 1 saat, yarım saat, 2 saat ərzində tez operativ xilas eləyə bilir. Ha, çox maraqlıdır. Aslan bəy, mən bayaqdan baxıram, görə bilmirəm bizim əməkdaşımız Tofiq yuxa çıxıb sanki. Həmkarım haradadır Tofiq? Biz çalışarıq. Bəlkə Cuna bizə kömək eləsin Tofiqi tapmağa. Cuna Tofiqi aşkar eləyərik. Tofiqi tap, görək haradadır. Qaytar onu bizə. Cuna. İndi hal-hazırda gördüyünüz kimi təlimatçı iti buraxacaq. İndi burada bu şərait. Gördüyünüz kimi it axtarır. Artıq taxtı, ərazini də yoxladı. Aha, yoxladı ərazini. Artıq müəyyənləşdirdi ki, burada zərər çəkmiş insan var. Mən dedim, bu Cuna məni tapmayacaq, amma tapdığı axırdı. Cuna, sən artıq bu tapşırığı uğurla yerinə yetirdin. Buyur, hədiyyəsini aldı. Aferin Cuna. Mənim həmkarımı tapıb xilas eləyə bildi. Yeşikdən də mənim daha çox şey göstərə bilər. Bu şəraiti nəzərə alaraq bizim burada şərait yəni məhduddur. Məhdud olduğu üçün biz bu gün bunu göstərə bilərik. Cuna nə məhdud? Hələ bu məhduddur Cuna. Bəli. Gəl sənin üçün bir narıngı da verim. Bunda tut. Özünü itin bunu. Bunda bir hədiyyə olaraq. Tofiq, sən xəbərin varmı? Cuna həmin bu yaxınlarda Xırdalanda baş verən partlayışda nə qədər insanı xilas eləməyinə kömək etdi? Eləmi? Nə güzel. İnsanın orada. Sən bunu buna bir gərək bir ordenlə, medaldan da verə, bir qəhrəman diplomları var. Bunların hər birinin ver mənə onu ver mən biraz bundan. Birinci növbədə öz təlimatçısı tərəfindən mükafatlandırılır. Aslan bəy, siz onları neçə yaşından başlayırsınız təlim eləməyə? Adətən biz küçük, bizdə idarədə şöbələrimiz var. Hansı bəli. Küçük artırma şöbəsi var. İt küçük doğulduqdan sonra 3 ayından. 3 ayından artır, neçə? Bəli, doğulduğu vaxtdan küçük artırma şöbəsində doğulur. 3 ayından təlimatçılara, hansı ki küçük kimə tərkim olunur, 7 ayına qədər küçük artırma şöbəsində. Cuna öz məharətini bəli. Göstərdi. Hansı ki o itayət təlimidir, onun bəli. Sosiallaşmasıdır. Bura nələr də ayətdir. İtayət təlimi onun ipliyə, xaltıya öyrədilməsi, sosiallaşdırma tədbirləri. İtlər bildiyiniz kimi bizim itlər xilas edici it olduğu üçün adətən uçqun dağın tərəsində patlayıcı maddə axtaran itlərimiz bütün böyük ticarət mərkəzlərində şəhərlərdə, metro stansiyalarında, dəmir, bəli, hər bir istiqamətdə hərəkətdə. Şəhərinin hələ bir dənə tapşırığı var. Belə işimizin sonuna yaxın istədikləri o tapşırığında ölçəri. Göstərsin bir dənə məharətini. Şəhəri, gör nə edirsən. Sənin üçün bir dənə də biz tapşırıq vermişik. Görək, bu dəfəki cihazı, aparatını haqqa Cunanı kənərə keçir. Keçir. Cuna artıq öz ziyasını yenə yetirdi, məni tapdı. Şəhəri, növbəti tapşırıq. Məharətini göstər bizə. Axtar deyil. Orada bizim kino düşəndirsə, kasetlərdə olursa, səhv edirsən. Bax, ha, Tofiq. Rayalı da iyi gəlir, rayalı. Sən çörəyənə, ağacına yaxınlaşır. Şəhəri,
Nə var, nə yox? Biz o kin axtarışına, göz sahəsindən fikir verir, biz onun yerin bilməyə bilərik. Deyəsən, tapdı Şöri. Gördüyünüz kimi. Şöri tapdı, alqışlayalım. Aferin Şöri. Şöri, gəl bura, bir göstərəm tamaşaçılara. Örməkli tamaşaçılar, baxın. Tofiq, bizə də göstər. Böyük məharətlə yerinə yetirə bildi, tapdı bu tapı. Bunun içində nə var? Nədir o? Onun içində partlayıcı maddənin. Göstərək bunu. Göstərək bunu, baxaq. Açmağa baxım, görmüşərin bu. Burada partlayıcı maddənin, bax, imitatoru. Biz əvvəlcədən ora yerləşdik. Əvəz edicidir, bəli. Partlayıcı maddənin əvəz edicidir. Qoyulub, bəli. Şöri, təşəkkür sənə. Getdik, getdik sən boşaçılarımızla sağlaşmağa. Və Cuna da həmçinin bugünün qəhrəmanları. Valla, alqışlar, alqışlar. Bugün verilişimizin sonuna öz gəlişlərini necə deyək? Bir vəqə pavlodunuz. Yəni, bu itlər adətən biz həm vaxtımızı keçiririk, onlarla gözəl oyunlar da oynaya bilirik. Və yaxud bağda, evdə qoruyucu da, amma bunların peşəkarlığı həm də ondan ibarətdir. Onlar insan həyatı xilasıdır. Sahəsində ən yaxın köməkçilərimizdir partlayıcı maddələrin axtarışında. Yəni, ən bizim yaxın köməkçimizdir. İtin bugünkü gün elmin texnikanın inkişaf elədiyi bir vaxtda hələ də bu itlərin bacarığından yararlanırıq. Ona yaxın bir... Xayiş eləm, məni o itlərlə bir şəklimi çək. Amma tamaşaçılarla sağollaşandan sonra yenidən mən növbəti bu sesiyamı onlara davam edəcəm. Dostlar, bugünlük bu qədər. Həyatımızı xilas edən hər bir məqama görə bu itlərə təşəkkürümüzü bildirdik. Gününüz uğurlu olsun dostlar, gələn görüşlərə də. Hələlik dostlar, hələlik, hələlik. Cuna, Şöri, gəl görək.